Damla Neşriyatı, 2. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı, Səhifə 16, Sual 1. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Boş xanaya hansı işarə yazılmalıdır? Gəlin biz modelə verilmiş ədədləri müəyyən edək. Deməli, birinci ədədimiz 3 onluq, 1, 2, 3, 4, 5 təklikdən ibarətdir. Digər ədədimiz 4 onluq, 2 təklikdən ibarətdir. Deməli, 35 və 42 ədədlərini müqayisə etməliyik. 35 42-dən kiçikdir. Deməli, buraya kiçikdir işarəsi qoyulmalıdır. Bu işarə C bəndindədir. Ona görə də doğru cavab C bəndi. Damla Neşriyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 16, sual 2. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Bizə bir müqayisə verilib və deyilir ki, yuxarıdakı müqayisədə alma şəklinin yerinə uyğun gələn ədədlərdən neçəsi tək ədəddir. Gəlin biz bu müqayisədə şəklin yerinə uyğun olan ədədləri müəyyən edək. Bu 12-dən başlayan ədədlər olacaqdır. Çünki buraya 13 yazsaq, 13 üstə gəl 5, elə 18-in özünə bərabərdir. Bu zaman müqayisə doğru olmaz. Ona görə də almanın yerinə yazıla biləcək ən böyük ədəd 12-dir və davam edək. 12, 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2 və 1. Deməli, indi bu ədədlərdən neçəsinin tək olduğunu müəyyən edək. 1, 2, 3, 4, 5, 6. 6-sı təkdir. Deməli, doğru cavab A bəndi. Damla Neşriyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 16, sual 3. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Hansı müqayisə doğrudur? Xədicənin və Sadiqin müxtəlif rəngli karandaşları vardır. Gəlin biz o karandaşların sayına baxaq, çünki daha sonra onları müqayisə etməliyik. Deməli, əvvəlcə Xədicənin çəhrayı karandaşlarını sayaq. 1, 2, 3, 4, 5, 6, 6 ədəd çəhrayı, 3 ədəd mavi karandaşı var. Digər, yəni Sadiqin karandaşlarını sayaq. 1, 2, 3, 4, 5, 6, 7 ədəd çəhrayı, 2 ədəd mavi rəngli karandaşı var. İndi isə bəndərə nəzər salaq. Xədicənin çəhrayı karandaşlarının sayı Sadiqin mavi karandaşlarının sayından azdır. Xədicənin 6 ədəd çəhrayı karandaşı var. Sadiqin mavi karandaşlarının sayı isə 2-dir. Deməli, bu müqayisə doğru deyil. 6 2-dən az deyil. B bəndi. Sadiqin mavi karandaşları, yəni 2, Xədicənin çəhrayı karandaşlarından çoxdur. Yəni 2 6-dan çoxdur. Bu da yanlışdır. C bəndi. Xədicə və Sadiqin eyni sayda karandaşı var. Gəlin sayaq, 6 üstə gəl 3, bərabərdir 9, bu Xədicənin karandaşlarının sayıdır. 7 üstə gəl 2, bərabərdir 9, bu da Sadiqin karandaşlarının sayıdır. Hər ikisi 9-a bərabərdir. Deməli, doğru cavab C bəndi. Damla Neşriyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 16, sual 4. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Verilənlərdən hansı nöqtələrin yerini yazıla bilər? Bizim müqayisəmizdə 9 böyükdür müqayisəsi göstərilib. Deməli, elə ədədlər tapmalıyıq ki, 9-dan kiçik olsun. Yəni, 9 həmin ədədlərdən böyük olsun. A bəndi, 10-dan kiçik cüt ədədlər. 10-dan kiçik cüt ədədləri biz qeyd edək. 10-dan kiçik cüt ədədlər, yəni 8-dən başlamalıyıq. 8, 6, 4, 2. Həm 10-dan kiçikdirlər, həm cüt ədəddirlər, həm də tələbə ödəyirlər. Çünki 9 bu hər bir ədəddən böyükdür. Yəni, nöqtələrin yerini yazıla bilər. Bu, doğrudur. Bu, bəndi. 9-dan böyük bütün ədədlər. Bu, yanlışdır. Çünki elə bizim müqayisəmizin tələbi odur ki, 9 həmin ədədlərdən böyük olmalıdır. Deməli, B bəndi doğru deyil. C bəndi 10-dan böyük tək ədədlər. Bu da yanlışdır. Çünki 9-dan böyük ədədlərin 9 həmin ədədlərdən böyük olmalıdır. 10-dan böyük ədədlər 9-dan böyük deyil. Deməli, 9-dan kiçik deyil, 9-dan böyükdür. Ona görə də tələbə ödəmir. Tələbə ödəyən ifadə A bəndindədir. Yəni, nöqtələrin yerinə 10-dan kiçik cüt ədədlər yazıla bilər. Çünki bu ədədlər 9-dan da kiçik olacaqdır və müqayisəmiz doğru olacaqdır. Doğru cavab A bəndi. Damla Neşriyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 16, sual 5.
Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Şərtimizə diqqət edək. Verilən ədədlərin neçəsi 5 onluq 3 təklikdən kiçikdir. 5 onluq 3 təklik, yəni 53 ədədi nəzərdə tutulur. İndi gəlin verilən ədədlərə nəzər salaq. 2 onluq 8 təklik 28-dir. 9 onluq 7 təklik 97-dir. 3 onluq 6 təklik 36-dır. 1 onluq 9 təklik 19-dur. İndi bu ədədlər içərisindən neçəsi 53-dən şərtdəki ədəddən kiçikdirsə bunu müəyyən edək. 28, 36 və 19 53-dən kiçikdir. Deməli, 3 ədəd 53-dən kiçikdir. Doğru cavab C bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 16, sual 6. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Hansı xanaya yazılacaq ədəd digərlərindən böyükdür? Ən böyük bir rəqəmli tək ədəd. Ən böyük bir rəqəmli tək ədəd 9-dur. Bir rəqəmlidir, təkdir və ən böyüyüdür. Ən kiçik 2 rəqəmli tək ədəddən 6 vahid böyük ədəd. Ən kiçik 2 rəqəmli tək ədəd 11-dir. 11-dən 6 vahid böyük ədəd 17-dir. Deməli, birinci ifadənin cavabı 9, ikinci ifadənin cavabı 17-dir. Üçüncü ifadəyə baxaq. 20-dən sonraki ilk cüt ədəd. Bu da 22-dir. Və şərtimizə qayıdaq. Hansı xanaya yazılacaq ədəd digərlərindən böyükdür? 22, 17 və 9-dan böyük olduğuna görə və 22 də narıncı rəngli şəkildə işarələndiyinə görə doğru cavab C bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 7. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Nöqtələrin yerinə hansı ədəd yazılmalıdır? 42-dən böyükdür. Bəndərə baxaq, 42-dən böyük ədədi tapaq. 41 42-dən kiçikdir, 38 də 42-dən kiçikdir. Deməli, nöqtələrin yerinə uyğun gələn ədəd B bəndindədir. 56 42-dən böyükdür. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 8. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Hansı uşaq müqayisə işarələrini doğru göstərib? Bizə ədədlər verilib və bu ədədlər arasındakı müqayisə işarələrini tapmağımız tələb olunur. 87 böyükdür 72-dən, 64 kiçikdir 65-dən. 26 kiçikdir 81-dən. Deməli, işarələr böyükdür, kiçikdir, kiçikdir şəklində olmalıdır. A bəndində böyükdür, kiçikdir, kiçikdir işarələri verilib, uyğunluq gözlənilib. B bəndində elə ilk işarədən uyğunluğun pozulduğunu görürük. C bəndində ilk işarədə uyğunluq gözlənilsə də, ikinci işarədə uyğunluğun pozulduğunu görürük. Deməli, doğru uyğunluq A bəndində olduğuna görə doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 9. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aiddir. Modellə verilən ədədlərdən hansı 3 onluq 4 təkliyə daha yaxındır? Gəlin modellə verilən ədədləri tapaq. 3 onluq 1 təklik 31, 1 onluq 1, 2, 3, 4, 5, 6, 1, 2, 3, 4, 5, 6, 6 təklik 16, C bəndi 4 onluq 2 təklik 42. Modellə verilən ədəd isə 3 onluq deməli 4 təklikdir. Yəni şərtdəki ədədimiz 3 onluq 4 təklik, yəni 34-dür. 34-ə daha yaxın olan ədəd bu ədədlər içərisində A bəndindəki ədəddir, yəni 31-dir. Ona görə də doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 10. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Ədədləri müqayisə edin. 6 onluq 60, 6 onluq 3 təklik, yəni burada ədədimiz 63-dür. 4 onluq 1 təklik, ədədimiz 41-dir. 63 böyükdür 41-dən. İlk müqayisə işarəmiz böyükdür olacaqdır. Digər müqayisəmizə baxaq. 1 onluq 5 təklik 15-dir. 2 onluq 5 təklik 25-dir. 15 kiçikdir 25-dən. İkinci işarəmiz kiçikdir olacaqdır. Və üçüncü müqayisəmiz. 3 onluq 3 təklik 33-dür. 3 onluq 3 təklik 33-dür. Deməli, 33-33-ə bərabərdir. Üçüncü işarəmiz isə bərabərdir işarəsidir. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 11. Bu sualımız
Ədədlərin müqayisəsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Modellə verilən ədəddən 4 vahid böyük və 4 vahid kiçik ədədləri yazın. Modellə verilən ədədi müəyyən edək. Bu ədəd 3 onluq, 1, 2, 3, 4, 5, 6, 6 təklikdən ibarət olan ədəddir. 36 ədədindən 4 vahid böyük ədədi müəyyən edək. Bu 40 ədədidir. 4 vahid kiçik ədəd isə 32 ədədidir. Deməli, biz modellə verilmiş ədədin 36 olduğunu tapdıq. 36-dan 4 vahid böyük ədədi, yəni 36 üstə gəl 4, 40-a bərabər olduğunu müəyyən etdik. 36-dan 4 çıxdıqda isə 4 vahid kiçik ədədin 32-yə bərabər olduğunu müəyyən etdik. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 17, sual 2. Sual 12. Bu sualımız ədədlərin müqayisəsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Verilmiş ədədləri böyükdən kiçiyə doğru sıralayıb yazın. Verilmiş ədədlər içərisində ən kiçiyini tapaq. Bu 18 ədəd olacaqdır. Ədədi qeyd etdikcə üzərindən xətt çəkək. Bu bizə daha asan digər ədədləri tapmaqda daha çox kömək olacaqdır. Daha sonra 19, yenə ədədlərə nəzər salaq, 39, üzərindən xətt çəkək, davam edək, 54, 61, 71 və nəhayət 92. Bütün ədədlərdən istifadə etdik. Ardıcılığımız 18, 19, 39, 54, 61, 71 və 92 şəklində oldu. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.